Qadağından gəmi kapitanı İlham Əmrov. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi və Bakı şəhəri Gənclər İdman Baş İdarəsinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü və Naxçıvan Muxtar Respublikasının yaranmasının 95-ci illiyi ilə əlaqədər Bakı şəhəri Arif Hüseynzadə adına 20 saylı məktəbin rəhbərliyi və bir qrup şagirdləri tədbirlərdə iştirak etmək üçün şərqin qapısı olan qədim diyara yola düşürlər. Çox keçmişə bu dağlardan, durna gözlü qulaqlardan. Eşitmişəm uzaqlardan, sakin axan arazları. Sıdanmışam dostu yarım, dağlarım başıdarım, ağırdayım, mutlarım. Böyük bir keçmişim vardır, bilinməyir yaşın sənin.